İsmailovda şəhid ailələri ilə görüş keçirilib. Rayon icra hakimiyyətinin təşkilatçılığı ilə baş tutan tədbirdə şəhidlik zirvəsinə ucalan vətən oğullarının medalları ailə üzvlərinə təqdim olunub. Rayon icra başçısı şəhidlərimizin döyüş yoluna nəzər salıb, Prezident Ali Başkomandan İlham Əliyevin orduya, şəhid ailələrinə, müharibə iştirakçılarına olan diqqət və qayğısını vurğulayaraq, vətənə layiqli oğullar yetişdirdikləri üçün şəhid ailələrinə öz minnətdarlığını bildirib. Tədbirdə həmçinin Vəsidə Mustafa qızının İsmayıllı Şəhidləri adlı kitabının təqdimatı olub. Səmədimlə sağlığını fəxr edirdim, yəni fəxr elinəsə oğullar idi onlar. Hər bir şey dəqiqliyində, səmədimlə gələn gül qoxu, hamısı xırdalığına qədər ürəyimcə yazılıb. Mən inanıram ki, Azərbaycanımızda Səməd kimi oğulların sayı çox olacaq və bu kitablar belə qatdaxlı vəziyyətdə qalmayacaq. Bu kitablar oxunacaq, şəhidlərimiz tanınacaq. Nə yaxşı ki, belə bir oğullarımız var imiş. Kitabda Vətən müharibəsi, Aprel və Tovuz döyüşlərində torpaqlarımızın azadlığı uğrunda canından keçən şəhidlərin keçdiyi həyat və döyüş yolları haqda ailə üzvlərinin, döyüş yoldaşlarının xatirələri, ürək sözləri öz əksini tapıb. Medal sübut edir ki, bu oğullar hədər getməyibdi. Mənim oğlum Murov dağında şəhid olub. Yəni bunun şəhidlik nöqtəsi öz ata-baba yurdu olan rayona düşdüyü mənə daha da nətər deyim, xoş deyəndə bir təhər gəl, amma mən elə onu xoş qəbul edirəm. Çünki vətənə qurban demişdim, vətənə bir oğul verdim. Mən bir igid, bir qəhrəman, bir şəkərin oğul verdim, vətənə bir oğul verdim. O oğlun səviyyəsində mənim ata-baba yurduma yollar açıqdır. Şəhid ailələri onlara göstərilən diqqət və qayğıya görə minnətdarlıqlarını bildiriblər.